Salam dostlar, xoş gördük hər birinizi. Gəlin bugün 23 nömrəli testlərini zahatına həyata keçirdək. Events after the reporting period end. Yəni reporting period bitdikdən sonra baş verən hadisələr və bunların belə deyək, notlarda açıqlanması və s. olanlar suallar. Tam eləyək. Sualımızı oxuyaq birinci növbədə. Which of the following material events after the reporting period and before the financial statements are approved by the directors should be adjusted for in those financial statements. Yəni verilənlərdən hansı adjusting eventlərdir? Onu soruşur bizdən sadəcə olaraq. Birincini oxuyaq. Valuation of property providing evidence of impairment in the value at the reporting period. Yəni hər hansı bir aktivin var, hansı ki o il ərzində yenidən qiymətləndirilməli idi. Yəni onun impairmenti var idi. Sən onu il bitdikdən sonra üzə çıxartmısansa, bununla bağlı maliyyə hesabatlarında adjusting həyata keçirilməlidir uşaqlar. Okeydir bu. İkinci cavab, sale of inventory held at the end of the reporting period for less than cost. Yəni ilin sonunda period bitdikdən sonra üzə çıxartmısan ki, bəzi aktivlərin olub ki, inventorilərin olub ki, onları öz kostundan daha aşağı qiymətə satmısan. Deməli, bunların inarifisi var imiş. Və onunla bağlı da açıqlamalar həyata keçirilməlidir və adjustmentlər həyata keçirilməlidir uşaqlar. Həmin o inarifi məbləği üçün, inarifi ilə kost arasındakı fərq üçün. Üçüncüyə baxaq. Discovery of fraud or error affecting the financial statements. Uşaqlar, il bitdikdən sonra hər hansı bir fraud və yaxud error olduğu aşkar olunursa, onlara mütləq şəkildə adjusting həyata keçirilir. Dördüncüyə baxdı, insolvency of a customer, yəni sənin bir müştərin var, o sənə pul ödəyə bilmir. Bu o deməkdir. With a debt owing at the end of the reporting period, which is still outstanding. Yəni, il bitdikdən sonra sən kəşf edirsən ki, sənin bir dənə müştərin olub, eləmi? Onun sənə ümumiyyətlə ilin sonunda sənin ona alacağın olubdur, amma onun sənə hal-hazırda il bitdikdən sonra pulu geri qaytara bilməyə heç bir gücü yoxdur. Sən bu cür hadisələrlə bağlı mütləq şəkildə ötən ilin maliyyə hesabatında adjusting həyata keçirməlisən. Və bunların hər biri uşaqlar adjustment tələb edən eventlərdir. Keçək 23.2-yə. A draft financial statements of a limited liability company are under consideration. Hələ tam hazır olmamış məsuliyyətli cəmiyyətin, hələ tam hazır olmamış maliyyə hesabatları are under consideration. Yəni, uşaqlar, incələnir. Hal-hazırda həmin maliyyə hesabatı incələnir, gözdən keçirilir. Bu o deməkdir. The accounting treatment of the following material events which occurred after the end of the reporting period needs to be determined. Yəni, events after the reporting period endlər var və onlar müəyyənləşdirilibdir. Onların müəyyənləşdirilməsi, aydınlaşdırılması lazımdır. 10 nömrəli standarta əsasən verilənlərdən hansı ikisi adjustment tələb edən eventlərdir? Burada da bizdən onu soruşur sadəcə olaraq. Oxuyuruq. A bəndinə baxaq. The bankruptcy of a major customer with a substantial debt outstanding at the end of the reporting period. Uşaqlar, sənin bir müştərin var. Sən il bitdikdən sonra öyrənirsən ki, ilin sonunda həmin müştərdən sənin alacağın var imiş. Özü çox böyük bir məbləğdə, elə mi? Və həmin müştərin sənin bankrot olubdur. Deməli, sən ondan o pulu ala bilməyəcəksən. Bunu bilirsənsə, onda ötən ilin maliyyə hesabatında hal-hazırda əlinin altındadırsa, onda receivable-ların götür bir hissəsini sil keçsin. Yəni, adjustment həyata keçir. Ona görə A bəndi düzdür. Adjustment tələb edən eventdir. B bəndinə baxaq. A fire destroying some of the company's inventory. The company's going concern status is not affected. Uşaqlar, il bitdikdən sonra yanğın baş verirsə, bunun ötən ilə heç bir aidiyyəti yoxdur. Bunu yadda saxlayın. Yəni, ötən il ərzində baş vermiş hansısa bir hadisəni sən kəşf eləməmsin. Bu belə çıxır ki, il bitib, elə bil ki, bütün əməliyyatların filan qutarıbdır, inventorini saymışsan, qoymuşsan ambara, sonra da göydən kameta düşüb və ambardakı bütün inventorilər məhv olubdur. Buna görə sən götürüb keçən ilin maliyyə hesabatındakı inventorləri silə bilmərsən. Çünki 31 dekabr gecə saat 12:00-dan əvvəl həmin inventorlər sənin ambarındaydı. Yanvarın 9-u kometa düşübsə, bu artıq növbəti il baş vermiş hadisədir. Baxaq C bəndinə. An issue of shares to finance expansion.
Yəni səhm emissiyası həyata keçibsə, nə gözəl, nə əla, bu növbəti ilin hadisədir. Bununla bağlı heç bir adjustment eləməyə ehtiyac yoxdur. Sale for less than cost of some inventory held at the end of the reporting period. İlin sonunda əlində bəzi inventory var. Onları sən satanda görürsən ki, onlar öz dəyərindən, kostundan daha aşağı qiymətə satılırdı. Deməli, sən keçən il həmin inventory-nin NRV-sinin olduğunu nəzərə almamışsan. Nə eləmək lazım imiş, nəzərə almaq lazım imiş. Ona görə də adjustment həyata keçirtmək lazımdır. Ona görə də bizim cavabımız olacaq A və D bəndləri. Davam edək. 23.3 In finalizing the financial statements In finalizing the financial statements of a company for the year ended 30 iyun 2014, which of the following material matters should be adjusted for? İlin sonunda maliyyə hesabatını bitirən zamanı, yəni 30 iyun 2014-cü il tarixində bitmiş period üçün olan maliyyə hesabatını bitirən zamanı aşağıda verilən əhəmiyyətli məsələlərdən hansına görə adjustment həyata keçirilməlidir. Okey, oxuyaq bir-bir görək hansına görə adjustment həyata keçirmək vacibdir. Birinciyə baxaq. A customer who owed 180 at the end of the reporting period were bankrupt in July 2014. Sən müştərin bankrot olubdu. Uşaqlar, bu müştəriyə fikir verin, ilin sonunda 880 min pul borcluydu. Yəni, il bitdikdən sonra isə iyun ayının 30-unda sizə pul borcluydu. İyun ayında isə adam bankrot olub. Deməli, o sizə o pulu verə bilməyəcək. Bu kimi hadisələrlə bağlı standart bizdən tələb edir ki, 100% ədəcəsinin həyata keçirilməlidir. Bu artıq birinci dəfə deyək ki, biz bu keysinə rastlaşırıq. Yadda saxlayın. Bankruptcı olduysa, adjustment həyata keçirilməlidir receivable-lar üçün. The sale in August 2014 for 400 min of some inventory items valued in the statement of financial position at 500 min. Sən ilin sonunda yazmışsan ki, mənim bir dənə inventorim var, onun qiyməti 500 mindir. Amma il bitəndən bir neçə gün sonra onu satmışsan, elə mi? Və yaxud bir ay sonra satmışsan, amma kostundan aşağı qiymətə satmışsan. Deməli, bunun NRV-si var, imiş sən nəzərə almamışsan. Nə eləmək lazımdır? Nəzərə almaq lazımdır. Ona görə də adjustment həyata keçirmək lazımdır. Ona görə 1-2 bizdə düzgün cavablardır, B bəndi. Baxaq 3-dən 4-ə. Görək, onlarda nələrdə səhv var. 4-cüyə baxaq məsəl üçün. The company issued ordinary shares in August 2014. İlimiz bitir 30 iyunda. Avqust ayında isə, yəni il bitəndən sonra səhm emissiyası həyata keçirilirsə, bu artıq növbəti ilin bir hadisəsidir. Yəni, bunun bizim, belə deyim, ilimizə adjustmentlə bağlı heç bir aidiyyəti yoxdur. Sən bunu disclose edə bilərsən, əgər əhəmiyyətli hadisə hesab edirsənsə, ancaq adjustment eləməli deyilsən. Çünki bu növbəti il baş vermiş bir hadisədir faktik olaraq. Üçüncüyə baxaq. A factor with value of 3 million was seriously damaged by fire. Yanğın baş veribdir in July 2014. İyul ayında baş veribdir. Uşaqlar, yanğın baş veribsə, belə deyək də, bu keçən il sizin nəzərə almalı olduğunuz bir şey deyildi. Keçən il, belə deyək də, sizə bunu heç kim deyə bilməzdi ki, bu il ərzində göydən kometa düşəcəksin ambarınızın üstündə. Ona heç kim sizə predikt eləyə bilməzdi, təxmin eləyə bilməzdi. Ona görə bunun onun ədkəsdir qiymətdir, yadda saxlayın uşaqda. Cavabımız olur 1-2. Keçək 23.4-də. 23.4-də nələrimiz var? 10 nömrəli standart relates the extent to which events after the reporting period should be reflected in financial statements. Hala bildi ki, 10 nömrəli standart nə işə baxır? Events after the reporting period. Aha. Which one of the following lists of such events consists only of items that according to IAS 10 should normally be classified as non-adjusting? Yəni, verilənlərdən hansı hadisələr non-adjusting eventlərdir? Hansı biri non-adjusting eventdir? A-ya baxaq. Insolvency of an account receivable. Şuralar, müştərimiz var. Hansı ki, bizə pul borçludur. Yəni, və insolvency, yəni o pulu ödəyə bilməyəcək. Elə mi? Bu da hadisə də nə vaxt üzə çıxıbdır? At the end of the reporting period. Yəni, o pulu bizə il sonunda borçluydu. Issue of share or loan notes. An acquisition of another company. Baxın, bu birisiləri deyə bilmərəm, yəni bu ikisini. Yəni, bunlar non-adjusting event olar. Ancaq bu, insolvency of account receivable at which was outstanding at the end of the reporting period. Yəni, bu adjusting eventdir. Bu kimi keysə biz əvvəllərdə rastlayamışız sizlə.
Ben bayağı testlerine de rast gelmişim. Issue of shares or loan notes. Bu non adjusting event'tir. Changes in foreign currency exchange rates. Bu da non adjusting event'tir. Yani böyle de exchange rate'ler değişirse, harici exchange rate'ler değişirse, yani bu belediyede de il bitdikdən sonra baş verən hadisədir. Keçən ilə adiyyəti yoxdur. Keçən il predict edə biləcəyim şey deyildi bu. Ondan sonra issue of shares or loan notes il bitdikdən sonra səhm emissiyası, loan note emissiyası həyata keçirmisənsə, o belə deyə də bundan bağlı qayıdıb keçən ilə nəsə dəyişiklik edə bilmərsən. Major purchases of non-current assets. Yəni çoxlu aktiv almışsan, elə deyil, amma il bitişdən sonra almışsan, keçən il almamışsan ki, ona görə bundan bağlı hər hansı bir adjustment həyata keçirilə bilməz. Və onda belə çıxır ki, bizim cavabımız B bəndidir. Yəni bunların hamısı oldu non-adjusting event. A bəndi, C bəndinə baxaq. Burada var məsəl üçün discovery of fraud or error, yəni səhvlər üzə çıxıbdır. Səhvlər və yaxud da fırıldaqçılıq halları üzə çıxırsa, hansı ki which shows that the financial statements were incorrect. Hansı ki bizim hazır əlimizdə olan maliyyə hesabatının səhv olduğunu göstərir. Onda deməli biz bu maliyyə hesabatını nə etməliyik? Adjustment həyata keçirməliyik. Və salam. Onda burada non adjusting event var C bəndində. Ona görə cavab olaraq götürülə bilməz. Deyə baxaq, sale of inventory which gives evidence about its value at the end of the reporting period. Yəqin ki, şeylər burada net realizable value demək istəyir. Yəni, ona görə də NRV varsa, il sonunda görürsən ki, hansı inventorinin NRV-si var, onda onunla bağlı adjustment həyata keçirilməli imiş, ancaq keçirilməyib də, onda nə edirik? Adjustment həyata keçirdirik. Və D bəndimiz də belə getdi. Və bizim cavabımız oldu B bəndi. 23.5-ə baxaq. 23.5-də nə var olur? Which of the following events occurring after the reporting period are classified as adjusting if material? Verilənlərdən hansı əgər vacib hadisədirsə, onu adjusting olaraq götürməliyik. Yəni, onda ona immaterial eventlər adjusting olmur heç vaxtda. Bir hadisənin adjusting ola bilməsi üçün material olmalıdır. Yəni, vacib hadisə olmalıdır, əhəmiyyətsiz hadisə olmamalıdır. The sale of inventory is valued at cost at the end of the reporting period for a figure in excess of cost. Inventorların satışı, hansı ki bu satış qiyməti kostdan çox olubdur. Yəni bu normal satış düşərlər, burada NRV yoxdur. Ona görə burada adjustment həyata keçirməyə ehtiyac yoxdur. İkinciyə bax, valuation of land and buildings provide evidence of an impairment in value at the year end. Yəni yenidən qiymətləndirmə həyata keçirilirsən və üzə çıxır ki, sən keçən il həyata keçirməliyini yenidən qiymətləndirməni. Ona görə də adjustment həyata keçirilirsən, uşaqlar. Həyata keçiririk. İkinci düzdür. The issue of shares and loan notes. Yəni səhm emissiyası. İl bitəndən sonra nə qədər səhm emissiya edirsən, elə götürüb keçən ilə maliyyə hesabatında bununla bağlı dəyişiklik eləmək yersiz. Ona görə də bununla adjustment eventdir. Dördüncüyə baxaq. The insolvency of a customer. Insolvency yəni sənin müştərin bankrot olursa və yaxud da belə deyə də sənin müştərinin sənin pulu ödəyə bilmək gücü qalmırsa, ilin sonunda bu üzə çıxırsa, hansı ki bu balans keçən ilin receivable-ıdır, onda onunla bağlı adjustment həyata keçirmək lazımdır. Artıq eninci dəfədir mən bunu təkrar edirəm. Və ona görə də bizim cavabımız olur 2-4-B bəndi. Davam edək. 23.6 The financial statements of Overexposure Corporation for the year ended 31 Decabr 2011 are to be approved on 31 Mart 2012. Yəni 31 Decabr 2011-ci ildə il tarixində bitən periodun maliyyə hesabatı 31 Mart 2012-ci ildə aprov edilir. Yəni həmin müddət ərzində də maliyyə hesabatının hazırlanması mərhələsi var. İndi sual olaraq soruşur ki, before they are approved, the following events take place. Yəni aprov olmazdan əvvəl aşağıdakı hadisələr baş veribdir. Directors took the strategic decision to sell their investment in Quebec Corporation despite the fact that this investment generated material revenues. Uşaqlar, il bitdikdən sonra, elə bil ki, 31 dekabrdan sonra biz deyək ki, hansısa bir investisiyamızın satışını həyata keçirmişik, hansısa bir şirkətə investisiya eləmişdik, həmin şirkətimiz olan investisiyamızı satmışıq. Və
Bu belə deyək, bizə əhəmiyyətli gəlirlər gətirirdi həmin investisiyamız, vacib gəlirlər gətirirdi. Bu çox vacib bir hadisədir. Ancaq bu baş verən hadisənin keçən illə heç bir əlaqəsi olmadığına görə onu biz götürüb adjust eləmirik. Amma notlarda açıqlayırıq mütləq şəkildə. Bu belədir. Ona görə də birinci disclose ediləcək. İkinciyə baxaq. Fire occurred in the Eastern Branch factory. Yanğın baş verib. It's estimated that it will cost 505 min to repair the significant damage. Və əhəmiyyətli zərər vurub. Uşaqlar, bu əhəmiyyətli hadisədir və əhəmiyyətli hadisə ilə bağlı disclose eləmək lazımdır. Ancaq biz bayaqki testlərdə də dedik ki, yanğınla bağlı götürüb adjustment eləməyə ehtiyac yoxdur. Çünki bu keçən il baş vermiş hadisə deyil. Yəni, keçən ildə siz belə bir şey proqnozlaşdırmamışdınız. Ona görə ikinci disclose ediləcək, ancaq açıqlanmayacaq. Üçüncüyə baxaq. O customer of overexposure went into liquidation. Yəni sizin müştərilərinizdən biri bankrot olubdur. Has been advised that unlikely to receive payment və exposure həmin müştəridən pulunu ala bilməyəcək. Outstanding balances owed by the customer at the year end. Hansı ki onun elə bil ki almalı olduğunuz pul İl sonunda, keçən ilin sonunda, 31 dekabrda yəni sizin əlinizdə qalan receivable-dur uşaqlar. Və həmin receivable-ı siz artıq silməlisiniz. Yəni, keçən ilə maliyyə hesabatına adjustment həyata keçirtməlisiniz. Deməli, üçüncü ilə bağlı adjustment həyata keçirtmək lazımdır. Cavabımız oldu burada, C bəndi. İndi isə keçək 23.7-ci testin izahatını həyata keçirtək. Which of the following events between the reporting date and the date of the financial statements are authorized for issue must be adjusted in the financial statements. Yəni, events after the reporting period endlərdən, aşağıda verilənlərdən hansılar adjusting eventlərdir? Sual budur. Birincisi, declaration of equity dividends. Uşaqlar, declaration-la bağlı heç bir adjustment həyata keçirməyə ehtiyacı yoxdur. Çünki bu sadəcə olaraq açıqlamadır, yəni declare, açıqlamadır. Yəni, açıqlayırlar ki, bu qədər dividend veriləcək. Amma faktiki olaraq dividend verilirmi? Xeyr. Dividend nə vaxt? Üzr istəyirəm. Yox, üzr istəmirəm. Düz deyirəm. Declaration of dividend. Dividendlər açıqlanır, amma dividendlər pay edilmir. Ona görə də heç bir adjustment eləməyə ehtiyac yoxdur burada. Declare sözü ödəniş demək deyil. Yadda saxlayın bunu. Sadəcə olaraq dividendi ayırırsan, qoyursan qıraqda ki, bəs filan qədər dividend səhəmdarlara ödənməlidir. İkinciyə baxaq. Decline in market value of investments. İnvestisiyaların bazar dəyərində düşüş. Yəni, il bitdikdən sonra belə bir hadisə baş verirsə, yəni, belə deyək də, bazarda çox hadisə baş verə bilər. Ani olaraq çox hadisələr baş verə bilər il bitdikdən sonra. Amma bu o demək deyək ki, sən o baş verən hər bir hadisəyə görə götürüb keçənlərin maliyyə hesabatında ədcəsini təhətdə keçirtməlisən. Elə bir şey yoxdur. Üçüncüyə baxaq. The announcement of changes in tax rates. Vergi dərəcələri dəyişir. Dövlət götürüb vergi dərəcələrini dəyişdi. Yəni, keçən il maliyyə hesabatında bununla bağlı dəyişiklik eləməyə ehtiyacı yoxdur. Çünki bu, keçən il baş vermiş bir hadisə deyil ki, bu ildə sən onu kəşf eləmiş olasın. Dördüncüyə baxdı. The announcement of major restructuring. Yəni, yenidən qurma işləri var əhəmiyyətli dərəcədə. Bu, vacib hadisədir, ancaq adjustment edilməli bir hadisə deyil. Çünki bu da digərləri kimi keçən il baş verməyib. Yəni, sən bu il açıqlamsan ki, bizim əhəmiyyətli yenidən qurma işlərimiz olacaq və s. və s. və s. Ona görə də bu verilən hadisələrdən heç biri ilə bağlı adjustment eləməyə ehtiyac yoxdur. Davam edək. 23.8-ə baxaq məsəl üçün. Which of the following is the correct definition of an adjusting event after a reporting period? Verilənlərdən hansı adjusting event anlayışına düzgün gəlir, uyğun gəlir? Oxuyaq abəndin. An event hadisə that occurs between the reporting date and the date on which the financial statements are authorized for issue. Yəni, bir hadisə hansı ki, maliyyə hesabatları açıqlanmazdan əvvəl və il bitdikdən, yəni period bitdikdən, yəni 31 dekabrdan sonra bu iki tarix arasında baş verən bir hadisədir. That provides further evidence of conditions that exist at the reporting date. Hansı ki, belə deyək,
Keçən il, yəni 1 yanvar 31 dekabr arası, yəni bu maliyyə hesabatının aid olduğu periyoddur. Həmin o periyodda baş verən hadisələrlə bağlı da sübut gətirir. Nəsə əlavə sübutlar gətirir, dəlillər gətirir. Bəli, bu cür hadisələr adjustment tələb edən hadisələr olur normalda. Və adjusting eventlər olurlar. Və adjusting eventin tərifi budur. Belə başqa B bəndi, C bəndi, D bəndini oxuyub özünüzü yormağı məsləhət görməzdim. Amma yenə də istəsəz bir baxıb orada səhvi tapmaq istəsəz, baxıb səhvi tapmağa bilərsiniz. Baxaq burada 23.9-cu testdə. 23.9-cu test. If material events occur after the reporting date but before the financial statements are authorized, yəni events after the reporting period enddən gedir söhbət hər hansısa biri. For issue outside the organization and this event doesn't require adjustment və bu hadisə adjustment tələb etmirsə, yəni bunun adjusting event olur. What information should be disclosed in the financial statements? Uşaqlar, burada non-adjusting eventlərdən söhbət gedir və non-adjusting eventlər maliyyə hesabatında yalnız və yalnız disclose edilir. Və onun nature-i və financial effect-i estimate of financial effect və nature of event. Bax, bu ikisi disclose edilir maliyyə hesabatında, yadda saxlayın. Hər ikisi disclose edilir. Ona görə də bizim cavabımız A. Okey, digərləri düzgün cavablardır. Bu qədər dostlar, biz 23 nömrəli testlərin izahatını da bitirdik sizdən. Və salam, elə qeyri-adi bir dərsimiz qalmadı sizində. İnşallah imtahandan keçərsiniz. Çünki mənim sizinə hazırladığım, belə hesab edirəm ki, sonuncu test olacaq. Qalan bütün testlərin hamısını hazırlamışam, bircə bu qalmışdı. Və salam, özünüzdə müqayət olun, imtahana yaxşı hazırlaşın. İnşallah imtahandan keçmək ümidi ilə. Hələlik, sağ olun.